Küçüste bu dağ neçədi bildin Bu dağ yarpaq neçədi bildin Salxımı saçaq neçədi bildin Salxımı saçaq neçədi bildin Bu yaşıl ağacın altı bizimdir Bu yaşıl ağacın altı bizimdir Bu yaşıl ağacın altı bizimdir Saçağı tərpəşir tellərin kimi Hey düyməsi açılım tellərin kimi Yarpaq oynaşır əllərin kimi Yarpaq oynaşır əllərin kimi Bəh, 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 bəh Bu yaşıl ağacın altı bizimdir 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 Ocaq Allahındır, tüstü Allahım Bu yaşıl ağacın üstü Allahım Bu yaşıl ağacın üstü Allahım Hey, belə, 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 belə Bu yaşıl ağacın altı bizimdir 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 Gözü yandırdı, yandırdı Sini xırmay saxsını Sini xırmay saxsını Hey, yüzü yandırdı, yandırdı Yelə yandırdı, yandırdı Yüzü yandırdı, yandırdı Yelə yandırdı, yandırdı Sadım belə sana yoxdu Naz eləyib mənə baxdı Naz eləyib mənə baxdı Hey, nazı yandırdı, yandırdı Yenə yandırdı, yandırdı Nazı yandırdı, yandırdı Yenə yandırdı, yandırdı İşq olsun, Allah sizləri varlasın Sağ olsun, var olsun dostları. Firdevs müəllimə bizim salamımızı çatdırar.